Salam əziz dostlar, hər vaxtınız xeyirli olsun. Mən Hafiz Yaqublu, MHŞM Tədris Mərkəzinin riyaziyyat müəllimi. Bu günləri sizlərə MHŞM Tədris Mərkəzinin yeni riyaziyyat test toplusunun 4-cü nəşrindən ekranda şəklini gördüyünüz videonun başında kitabından adi onluq kəsir bölməsindən çox gözəl, maraqlı iki sualı izah edəcəm sizə. 14-cü sualın izahı ilə tanış olaq. Deməli, burada kəsirlər fikir verirsə, sonsuza qədər davam edir. Nöqtə-nöqtə formada göstərir ki, yəni davam edir sonsuza qədər. Bu tiplərdə necə olar? Gör, nə istəyir bizdən? Kəsirlərin neçəsi tam ədəddir, deyir bizə. Kəsirlər də baxırıq ki, yuxarıda bir qanun uyğunluğu var. 1-in kvadratı, 2-in kvadratı, 3-in kvadratı, sonra 2 vuraq 1, 2 vuraq 2, 2-lər sabitdir. Fikirsən, 12 də sabitdir, qalıb yerində. Amma dəyişənlər fikir verin, 1-dir, 2-dir, 3-dir. Deməli, n-in kvadratı yazaq. Üstə gərək, 1 olduğu üçün, burada da 1 olduğu üçün 2n, üstə gərək 12. Aşağıda isə n-ə 1-dir, yaxı 1-dən başladıq, n-ə 1-dir, 2-dir, elə bir ki, burada da 3 olduğu üçün n plus 2 deyirəm buna. N plus 2 deyirəm. Və bu formada davam edəyə gedəcək. Sonsuza qədər davam edəyə gedəcək. Yəni, haradan başlayırlar bu? 2-dən başlayaraq n-imiz böyük bərabər deyir. 2-dən, daha doğrusu 1-dən başlayaraq gedəcək. İndi, bu kəsri görürsən, burada sürətdə n-i çıxatsam, yazıram n plus 2 bölək n plus 2 üstə gəlinsin 12 bölək n plus 2. Buradan n plus 2-lər getdi. Qaldı yerdə n üstə gəlinsin 12 bölək n plus 2. İndi bu neçədə tam ədəd deyirik? N də 1-dən böyük bərabərdir götürmüşük. Düzdürmü? Natural ədədlərdə 1, 2 filan vermişik. Belə bir ifadə aldıq. N plus 12 bölünsün n plus 2 aldım. Neçəsə tam ədəddir, deyir. N 1-dən başladığı üçün, məsələn, 12-nin bölənləri olmalıdır da, məxəz tam ədəd alınması üçün. N-ə 1 versəm olacaq, 1 plus 12 bölək 3. Baxıram ki, burada ödüyür. Deməli, burada olan 1 plus 4 ödəyəcək, 5 ödəyəcək. Bu 1. Sonra N-ə 2 versəm, 12-nin bölənləri deyil, 12-nin bölənləri neçədir? Natural bölənlərindən söhbət edir. 1, 2, 3, 4, 3, 4, 6, 12. 6, 12-dir. N plus 2-nin yerində təbii ki, 1 ola bilməz. Çünki gələk N mənfi 1 olsun. N plus 2 bərabərdir 1 olsa, N bərabərdir mənfi 1 olmalıdır. Ödəməz. 2 olsa ödəməz. N plus 2 bərabər 2, N bərabər 0. Çünki N bizdə 1-dən başlayır, yaxı ödəməz. Amma 3-ü qoysam, N gələk 1 ola. Məsələn, burada göstərdik, yaxı N 1 olsa 3 olacaq. N 2 olsa 4 olacaq. Deməli, bu qiymətlərdə 12-yə bölündüyü üçün tam olacaq. Neçə dənə qiymət var? 1, 2, 3, 4 dənə qiymətimiz var. Ona görə cavabımız 4 olacaq. Yəni, hansılardır soruşmur? Neçəsi dediyinə görə sadəcə cavabımız 4 olmağı kifayətdir. İndi baxaq 15-ci sualımıza. 15-ci sualda deyir ki, hesablayın. Baxın, 1 bölünsün. N-in kvadratı plus 3 vuraq 2 plus 2. Sonra yenə 2-nin kvadratı, 3-ün kvadratı, 8-in kvadratı bu formada davam edir. Yenə deməli 2-dən başlayıb artıcı formada artır. 3 həmişə yerində qalıb. Fikirlərin 3, 3, 3 qalıb yerində. 2-lər də yerində qalıb. Deməli dəyişənlər hansılarsa altına xətçəyib. Bax, bunlara bax. Bunlar. Bir də bunlar. 2, 3, 8. Bu formada artar gedir. Sürətlər həmişə 1-dir. 1 bölünsün. Bu, n-in kvadratı plus 3 vuraq n plus 2 olsun. N-ə minimum neçədən başlayırıq? N, bu cəm işarəsi, çünki hamısı cəmlərdir. 2-dən hara qədərdir? 8-ə qədərdir. Yəni, 2-dən 8-ə qədər bu formada bizə cəmlər lazımdır. İndi, bu cəm işarəsi qalsın yerində. Biz artıq bir qəşək kəsir aldıq. 1 bölünsün n kvadratı plus 3n plus 2 almışıq. Bu kəsri mən parçalayıb belə yaza bilərəm də. 1 bölünsün n plus 1, n plus 2 hasili şəkilində yazmaq olar. Bunu da 1 bölək n plus 1
Çıxaq 1 bölək n plus 2 yazsam, həqiqətən də ortaq məxrəc etsəm n plus 1, n plus 2, yuxarıda olacaq n plus 2, çıxaq n, çıxaq 1, elə qalacaq 1 bölək eyni ifadə qalacaq. Deməli, mən bunun yerinə gətirib yazacağım, cəm işarəsi 2-dən 8-ə qədər 1 bölək n plus 1, çıxaq 1 bölək n plus 2. Bunlar getdi. İndi yenə başlayırıq 2-dən qiymətlər verməyə. İlk 2-ni versəm, olacaq 3-də 1, çıxılsın 4-də 1. Üstə gələk. İndi 2-dən sonra gəlir 3 verirəm. 3-ü versəm, olacaq 4-də 1, çıxaq 5-də 1. Sonra nöqtələr gələcək. Axırıncı 8 versəm, plus 9-da 1 olacaq. N plus 1-də çıxaq 10-da 1 olacaq. Fikir verin, 4-də 1-lər gedəcək. İndi məsələn, bundan sonra 3 versiydim, olacaqdır 5-də 1, çıxaq 6-da 1. Bu formada gedəcək. Hamısı qalacaq birinci və axırıncı. 3-də 1 çıxaq 10-da 1 olacaq 30-da 10 çıxaq 3, 7. 30-da 7 C bəndi. Gördüyünüz kimi çox gözəl suallardır. Sağ olun, salamat qalın.